Abşeron rayonunda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə Novxanı binəqədi yolunda baş verib. 1984-cü il təvəllüdlü Xəlilova Səadət Çərkəzqızı Noil yanacaq doldurma məntəqəsinin qarşısında yolu keçərkən Chevrolet markalı avtomobil onu vurub. Piyadanın öldüyünü görən sürücü hadisə yerindən yayınıb. Yoldan keçən digər nəqliyyat vasitələri piyadanın üzərindən keçib Ölən şəxsin meyiti aidiyyəti üzrə təhvil verilib. Abşeron rayon Dövlət Yol Polisi şöbəsində əməkdaşları hadisəni törədən sürücünün naqlaşdırışına başlayıb. Çox keçmədən avtomobil aşkar edilərək cərimə meydançasına, sürücü isə Abşeron rayon polis idarəsinə gətirilib. Faqla bağlı araşdırma aparılır.